Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Yeni bir həftə sonuna özəl kampaniyalı videomuzdan təkrar sizlərin qarşısındayıq. Hörmətli izləyicilərimiz, çayınızı, kofenizi hazır eləyin. Videonu mütləq şəkildə sona qədər izləyin ki, bu həftə sonu sizlərə 1 manata 1001 çeşiddən çox mallar gəlib. Hər biri 1 manat. Ünvanımız Əhmədlidə, Bakı Teatrının yanında Bazar Store var. Bazar Store-la tam üzbəüz Manatoliya mağazası. Keçid edək mallarımıza. Dəyərli izləyicilərimiz, baxın bax belə qızılı 4-5 fərqli çeşidli olan maqqaşlarımız. Rəngi getmir, paslanma olmur. 1 manata, 5-6 manat satışıdır 1 manat. Gördüyünüz 5 formalı yumurta pişirən 1 manata. Asılqanlarımız Manatoy mağazasında 1 manat. Stəkan dəmlikləri 1 manata. Airfryer aparatının istilikləri, silikon keks qabı kimi də istifadə edə bilərsiniz 1 manat. Qazan çaydan altı 1 manata. Bıçaq itləyənlərimiz Manatoliya mağazasında sadəcə 1 manat. Gördüyünüz doğrama taxtaları 1 manata. Ən böyük ölçü dəmir paslanmaz mikserlər 1 manat, saç kraskaları 1 manata. Daraq çeşidlərimiz var ki, 3-4 növləri var bunların. Hər biri 1 manatdır Manatoliya mağazasında. Mağazamızda bacardığımız qədər bütün bahalı malları 1 manata salmışıq. Baxın bax belə lapatkalar, silikon lapatka 1 manata, taxta qazan altlıqları 1 manat, beşli silikon qapaq 1 manata, popkorn qabları 1 manata, silikon makkaşlar 3-4 manat satış qiyməti olur normalda bunların. Manatoliya mağazası sizlərə 1 manata təklif edir. Ləkə çıxaran sabunlar Manatoliya mağazasında 1 manata. Çox gözəl bədən masalkasıdır bu. Baxın, bax 1 manatdır. Yox, yox, digər yerlərdə 4-5 manata görəcəyiniz masalka Manatoliya mağazasında sadəcə 1 manata. Dəyərli izləyicilərimiz, kəlam doğrayanda gətirmişik. Bax yeni bir çeşidli 1 manata. Bunu da mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. Tiftiyi təmizləyən də 1 manat. Torba kisləridir 1 manata. Bədən üçün masalkalar 1 manat. Dixlofozlar 1 manat, elfoslar 1 manata. Bacardığımız qədər nə mal varsa hər birini 1 manat eləmişik. Beşli şəffaf asılqan 1 manata. Bədən masalkasının daha gözəl növü. Bunlar da rəngbərəng 1 manat. Kartof əzən 1 manata. Silikon çırpıcılar gətirmişik. Bax, sayı da çox. 1 manatdır. 3 manat normalda bunların satış qiyməti olur. Manatoliya mağazası sizlərə 1 manata təklif edir. Gördüyünüz barmaqlardır 1 manata. Şabalıt sərtəndir Manatoliya mağazasında 1 manat. Balıq təmizləyəndir 1 manata. Hər bir çeşid hal-hazırda yenilənib 1 manata sizi gözləyir. Amma günün əsas kampaniyalarından biri tablet moplarımız 15, 18, 22 manat satışı olan moplar Manatoliya mağazasında 9 manat 90 qəpiyə. Son 4-5 ədəd qalıb. Mağazamıza yaxınlaşaraq əldə edə bilərsiniz. 6.50-lik süpürgələr hal-hazırda 5.50-yə düşüb. Gördüyünüz Winchester'lar 8.90-lıqları var bunun, 9.90-lıqları var. Biz sizlərə, bax qiyməti demirik. Amma belə deyim ki sizlərə, Bakıda ən ucuz ala biləcəyiniz qiymətə sizlərə gördüyünüz Winchester'lar təklif edirik. Hamam üçün ideal. Sıxır, özü suyunu yığır. Ən keyfiyyətli çeşidli 8.90 9.90 mağaza satışıdır. Bu altı bazar sizlərə qiyməti sadəcə 5 manat 90 qəpiyə. 5.90-a mağazamıza yaxınlaşıb əldə edəsiniz. 5 manat 90 qəpik. Ünvanımızı təkrar qeyd edim. Əhməddə Bakı Teatrının üzbəüz Manatoliya mağazasıdır. Bu ikinci mərtəbəmiz idi. Onu da sizə birazdan tam ətraflı qısa da olsa izah edəcəm. Sadəcə qazan tava şöbəmizdə elə keçid etməmişdən öncə bax 20 diametr qulpu özündən sobanın içində istifadə edə biləcəyiniz qazan 9 manat 90 qəpiyə. 24 diametri 14 manat 90 qəpik, 28 diametr qazanı 19.90-a, 32 diametr qazanı 25 manata, tək qub və iki qub tavaları isə 19 manat 90 qəpik. Dəst şəkildə alanlara gördüyünüz beşli qazanı Manatoliya mağazası 85 deyil, sadəcə 79 manata təklif edir. 79 manata 1.20 qazan, 24, 28, 32 qazan, 28 tava. 105 manata satışı olan Ege'nin ütü masaları. Sadəcə bu həftə sonu sizlərə 75 manata. Keçid edək mağazamızın daxilinə. Və dəyərli izləyicilərimiz, istəyirəm qısa da olsa qazan tava elektronika şöbəmizdə olan endirimlərlə də sizi tanış eləyim. Hörmətli izləyicilər, bu həftə sonu digər həftə sonları kimi ən böyük endirimlərlə sizlərin yolunu gözləyəcəyik. Dəstlərimizi qeyd eləmişdik, 45 manatdan 38 manata düşüb. Tosterimiz 55 manatlıq toster. Manatoliya mağazasına yaxınlaşan hər bir izləyiciyə bu həftə sonu sadəcə 39 manat. Son bir ədəd qalan Airfryer aparatı Lumabella brendinə məxsusdur. 5 litr yarım qab tutumudur. Sensor ekrandan işləyir. 1400 watt gücündədir. Sıfır yağda belə ürəyiniz istəyən kartofu, toyuğu super şəkildə qızarda bilərsiniz. 136 satış qiymətli Manatoliya mağazası bu həftə sonu sizlərə gördüyünüz Airfryer aparatını 99 manatdan təklif edir. Endirimlərimiz həqiqətən bitməyi bilmir. Bax burada gördüyünüz yumurta tavaları. Sırf bu həftə sonu 1 manat 50 qəpik eləmişəm. Bax 1.50-yə gələsiz, növbənöv çeşid və çeşid. Bax gördüyünüz tavalların hər biri smalik olanı, belə çiyələk şəklində olanı, baxın bax ürək formasında olanı var. Hər biri hansı seçdini bəyəndiniz 1 manat 50 qəpiyə. Uşaqlar üçün səhər yeməyində bir dənə yumurtalıq qoyursunuz içinə, fiqurlu halda hazır eləyirsiniz 1 manat 50 qəpik. Emal qazanlarımızın hər birində endirim var. Elektronika mallarımız üzərində nə qiymət görürsünüzsə 30%, 40%, hətta elə mal var ki 50%-ə qədər endirimlər olunacaq sizlərə. Ünvanımızı təkrar qeyd eləmək istəyirəm. Əhməddə Bakı Teatrının üzbəüz Manatoliya mağazası. Dəyərli izləyicilərimiz, digər şöbələrimizi keçsək burada olan Türkün qranit qazan tavaları, nejavikaları üzərində nə qiymət yazılıbsa qeyd elədiyim kimi ən aşağı qiymətlə sizlərə təklif edirəm. Bax 115 manata son 4 dənə qara dəsti qalıb, bir dənə ağ. Hansı izləyicimiz ilk istədi? 115 manat satış qiymətli, 89 manata təklif edirəm. 89 manata üçlü House Roland'ın 304 kodlu Nejavika qazan dəsti. 89 manata. Başqa hansı mal haqqında məlumat almaq istədiniz? Mağazamıza yaxınlaşırsınız. Ünvanımızı Əhmədli Bakı Teatrının üzbəüz Manatoliya mağazası 40, 46 və 36 nömrəli avtobuslar tam mağazamızın qarşısından keçir. Bütün bank kartları da mağazamıza keçərlidir və dəyərli izləyicilərimiz tək şəxsiyyət vəsiqəsi ilə mağazamızdan 60 manatdan 650 manata qədər ürəyiniz nə istəsə əldə edə bilərsiniz. Xırdavat şöbəmizdə də bir mal var ki, sizinlə videonun sonunda sizlərə bu malı da göstərim. Bax sabah həftə sonu mağazamıza gələnlərə gördüyünüz üçlü bıçaq setini 9.90-a düşmüşdü. 17-18 manata satışı olandı. 9.90-a düşmüşdü. İlk gələn hər hansısa bir müştərilərə bax son 14-15 ədəd qalıb. İlk kim gəldi 5 manatdan hesablanacaq. Bax gördüyünüz bıçaq dəstli 3 parça 5 manata. Rəngbərəng çeşidlər də var. 5 manatdan gördüyünüz çeşidlər hesablanacaq. Ümumiyyətlə mağazamızda gördüyünüz bütün çeşidlərə bu həftə sonu hər birinə nə qalıbsa hamısında endirim olunacaq. Bax bunlar əl yapımlardır. 7.50 satışlardır. Mağazamıza yaxınlaşın bu həftə sonu 4 manatdan hesablanacaq. 4 manata 9.90-lıqlar. Bax dekorlar 9.90-da mağazamıza yaxınlaşın 7 manatdan hesablanacaq. 14.90 olan qrafin. Mağazamıza yaxınlaş 14.90-lı 9.90-dan hesablayacağam. Akvaforumuz 35 manatlı mağazaya yaxınlaş 29 manata əldə et. Çaydan çayniklərimizin hər birində endirim olunacaq. Yəni bir sözlə bu həftə sonu mağazamıza yaxınlaşan hər bir izləyici ən böyük endirimlərdən mütləq şəkildə yararlana biləcək. Ünvanımızı təkrar qeyd edirəm. Əhmədlidə Bakı Teatrının yanında Bazar Store mağazası var. Bazar Store-la tam üzbəüz 9 mərtəbənin altında Manatoli mağazasıdır. Bu həftə sonu digər həftə sonlarından fərqli ondadır ki, çeşidimiz həddən artıq boldur. 1 manata elə bir mallar gətirmişik ki, qazan tavalların ən pik vaxtıdır, ən çox bol çeşid olan vaxtıdır. Ona görə mağazamızda bu həftə sonunu keçirməyə tələsin. Sağ olun, salamat qalın.